Deyəsən, kainat çıxıbdır oxdan. Fırlanır, hələ də şarın içində. İtirib dəyərin bu dünya çoxdan hürmətdə susubdur varın içində. Vicdanın nədənsə lal olub dili. Namusun yamanca əyilib beli, köhnə yiğitlərin görünür yeri qeyrət də susubdur qürur içində. Bəzənibdir gəlin, gözləyir bəyi. Nə vaxtdır oturub başda bəzəyi. Bəydə ünlayın da açıb ürəyi, İsmət də susubdur torun içində. Bazarlar otutub, alışıb yanır. Pul yığan ortada gəzir, dolanır. Kimi zəhmət çəkir, kimi yallanır. Qiymət də susubdur şorun içində. Ay hacı, ay hacı, elə yaz, çatsın illərə. Hicran kəlməsini böl sətirlərə. Ayrılıq, ayrılıq göz yaşı dönsün sellərə. Həsrətlə gözləyir, burur içində. Qeyrətdə susubdur, qeyrətdə susubdur. Qürur içində, qürur içində.